Elə kadr hazırlığından söz düşmüşkən, o bu ə, yeniləşmə prosesində bir zamanlar yəni etiraf eləyək ki, daha çox axın humanitar sahəyə var idi. Təbii ki, ə, ədəbiyyat idi, hüquq idi, tarix idi. Buna istəy axın gənclər arasında daha çox idi. Amma son dövrlər, yəni bu texnologiyanın inkişafı prosesində ə, hardasa texnika cəlb eləyib gəncləri özünə. Və mən istədim o məqamlara indi toxunan qonaqlarımız yəni siz Şakir müəllim, ya siz yəni ümumiyyətlə Azərbaycan ə, təhsil sistemində müasir standartlara uyğun hər bir tələbat var. Bologna sistemidir, elektron sistemin tətbiq olunması, istədir dərslərdə, istədir imtahanlarda. Bu o, o məqamlar zəhmət olmasa biraz o sizə daha yaxın da aydınlıq gətirə bilər. Çünki avropalaşmaq dediyi dildiyi vaxt artıq buran meyl yaranıb və ə, yaxşı sevinəcə alır ki, Azərbaycanda bu avropalaşmanın yaxşı yönləri götürülür və Avropa ə, təhsil sisteminin inteqrasiya məsələsində təbii ki, bizim sevindirici hallardır ki, yəni ə, bu sistemi öz ə, təhsil sistemimizdə artıq bərpa etməyə başlamışıq və istərsən bularda e, sizin fikirlərinizi öyrənək. Çox e, düzgün deyirsiniz. Çox yaxşı sualdır. E, belə bir hikmət var ki, öz texnologiyalarından söykənməyən ölkə heç vaxt e, müstəqil ola bilməz. Ona görə bu gün elbetde müasir texnologiya ölkəyə, bu sadəcə Azərbaycanə e, e, yeni yüksək texnologiyalar, elm tunu texnologiyalar, rəqabətə davamlı texnologiyalar transfer olunur. Siz bir fikir verin Sumqayıt Texnoparkına Burda 16 böyük zavod tikilirdi. Yəni ən müasir texnologiyalar əsasında innovasiya xarakterli məhsul istehsal edir. Burda söhbət artıq gedir elmi nəticələrin kommersiyalaşmasından söhbət gedir. Yüksək texnologiyaların kommersiyalaşmasından söhbət gedir. Bu çox bir belə çox şaxəli bir fəaliyyətdir. Burda bir tərəfdən ölkənin iqtisadi bazası bilinə əsasında qurulur. Digər bir tərəfdən gəc mütəxəssislər üçün iş yerləri yerlər açılır. Digər bir tərəfdən o Sumqayıt qonaq parkı məsələn Sumqayıt şəhəri üçün sosial iqtisadi inkişaf zonasına çevrilir. Bu dövlət tərəfindən də dövlət tərəfi də çox güclü preferensiyalar verilir. Dövlətin texnologiyası inkişaf eləyir. Yüksək texnologiya bazasına bazarına yeni məhsul, innovasiya xarakterli məhsul çıxardır. Bu, bu Əlbəttə, mütləq belə də olmalıdır. Texniki sahələrə xüsusi diqqət verilməlidir. Bunu bizim hörmətli prezidentimiz də çıxışlarında tez-tez qeyd eləyir ki, Azərbaycanda mühəndis, texniki işçilərə xüsusi diqqət verilməlidir. Bu mühəndis texniki işçilər inkişaf etməlidir. Mən Sumqayıt texnoparkına biz bu yaxınlarda getmişdik. Demək, oranın işçilərinin, xüsusən mühəndis texniki işçilərinin Nəhərdə 90% bizim Texnikum Universitetinin məzunlarıdır. Bizə bunlar bilirsiniz, adi texnologiyaları işləmirlər. Bunlar ən müasir, e, məsələn, layihələndirmə kompleksləri var, UniGraphics var, Pro Engineer var, CATIA var, Inventor var, Mastercam var. Bunun dünyanın Avropasında işləyir bunlar. Bizim o məzunlar bu səbəbdən, demək, həmin Sumqayıt Texnoparkında o texnologiyalarla işləyirlər. Eyni texnologiyalar bu səbəbdən bizdə təhsil sistemində tətbiq olunur. Bizim rektor Havar müəllim çox mütərəqqi bir adamdır. O demək bu texnologiyaların daşıyıcısıdır. Məsəl bizim universitetdə inandıruram sizə ki, kurs layihələri, kurs işləridir, buraxılış layihələridir. Bunlar ən müasir texnologiyalardan istifadə olunaraq tələbələr tərəfindən yet yerinə yetirilir. Tələbənin kurs işi bir havası ploterdən, çizgi çəkəndən Hı -hı. tələbə artıq əlinə karandaş götürüb işləmir. Bu kompüterdə Kompüter öyrəşmə sistemində layihəsini işləyir. Bəli. Avtomatlaşdırılmış layihələndirmə, kətkəm-kəyi PDM sistemləri deyirlər bunlar. E, demək, həm konstruktiv layihələndirməni, həm texnoloji layihələndirməni, həm istehsal prosesinin idarə olunmasını, həm mühəndis hesabatlarını bu kompüter də yerinə yetirir. Sonra yazır flaşkasına çıxır, universitetdə ən yüksək texnologiyalar var, ən yüksək o ə, sistemlər var, aparat sistemləri var. Gətirir, ploterə verir, çap edir iş hazırdır. Aparın müəllim yoxluğu səbəbi varsa gətirin. Yenə oturur kompüterin arxasında gözəl bir Belə başa düşdüm ki, yəni hər bir sahədə olduğu kimi, lakin tədris vəsaitləri sizin universitetdə də sırf kompüterləşdirmədən ibarət. Bu məsələ texnologiyadır çünki artıq sizdə elektron sistemlə təhsil, tədris sistemi də var. Bütün bunlar texnologiyadır, amma istəyirəm ki, mən Şakir müəllimə sizə bu sualı verim. Bəyəq Xalq müəllim universitetinin tarix məsələsinə toxundu, amma siz Tarix fakültəsinin müdirisiniz və eyni zamanda bu 60 illik müddətə indiki reallıqdan da bəhs eləməklə yanaşı ötən illərin də reallıqlarına baxmaq lazımdır. İstəyirəm qısaça görə həm profiliz oyuğun bu universitetin tarixini nəzərdə tut. Tamamilə doğrudur. Xalq müəllim çox yaxşı dedi. Mən belə tək mən yox, respublika da hər bir kəs ürəyincə deyə bilir ki, Azərbaycanda bu gün uğurlu siyaset həyatı keçirilir. Amma bu mən bildirmək istəyirəm ki, bu uğurlu siyasetin əsası bu gün yox, 60-cı illərin sonlarında qorubdu. 60-cı illərin sonlarından ölkədə yeni bir ab hava yaradıldı. Düzdür, Azərbaycan e, Politexnik İnstitutu 50-ci ildə yaradılmışdı. Amma burada görülən əsas işlər sonrakı illərə e, daha çox şökənir. Belə ki, 60-cı illərin sonlarından etibarən ümummilli liderimizin ölkədə hakimiyyətə gəlməsi təhsilin, elmin, mədəniyyətin inkişafında, bütün qeyri-sahələrdə görüldüy işlər Azərbaycanda bugünkü uğurlu siyasətin bü növrəsini qoymuşdur. Və bunu ürəyə salanlıqla demək olar ki, Heydər Əliyev hakimiyyətə gəldikdən sonra ölkədə uğurlu kadrlar yaradıp aparıldı. O gündən ölkəmizdə yeganə dəyər ki, keçmiş SSRİ-də rüşvət quruluğuna qarşı mübarizə kampaniyasının onu təşəbbüskəri, ona qarşı mübarizə aparan ümummilli liderimiz olmuşdur. Azərbaycan dilinin dövlət dili səviyyəsində üzə çıxarılması, buna nail olunması o respublikalar içerisinde Azərbaycan Heydər Əliyev təkidlər Azərbaycanın konstitusiyada öz təsdiqinə tapılmışdır. Və bundan əlavə Xalq müəllim çox gözəl dedi. 80-ci ilin əvvəlində Ədər Əliyevin Azərbaycan Politeknik Universitetinə gəlməsi, öz tövsiyələrini verməsi, özünün orada bəz qeydlərini verməsi və bizim gələcək inkişafımız üçün. Yəni biz biz deyəndə ümumi universitet adına çıxış edirəm ki, Hadi bizdən əvvəlkilər də, yəni bu universitetin fəaliyyətinin əsasını təşkil etmişdir. Elə bunun nəticəsi idi ki, artıq 70-ci illərdə ölkədə ali təhsil sistem genişləndirildi. Ali məktəblərin sayı artdı, 17-yə gəlməyə başladı. Azərbaycanda kadr məsələsində qıtlıq var idi. Xarici işçilərin bizim görünə qədər hərbi sahəyə hərbi mütəxəssislər olmaq üçün hərbi məktəblərə bizim abituriyentlər göndərildi. Digər sahələrdə müxtəlif ehtiyac olan sahələrə göndərilən o Tələbələrimiz, uvaq göndərilənlərimiz bu gün respublikanın bax bu gün ictimai siyasi həyatında əsas rol oynayırlar. Və bundan başqa göstərə bilərəm ki, və bütün bunun siyasəti idi ki, bütün bu e, göstərilən həyatda olan siyasiyyətin əsası idi ki, bu gün ölkəmizdə Azərbaycan Texniki Universiteti o texniki siyasətin aparılmasında həllici rol oynayır. Bir məsələni deməyə bilmərəm, mən üzr istəyirəm. Ümummilli liderin Çox düzgün apardıq kadr siyasətinin nəticəsində bu gün ölkəmiz müstəqillik yolunda inamlı addımlayır. Bilək ki, o kadrların səyin əsasında bütün ali təhsil sistemində yeniləşmə əmələ gəldi. Məsələn, təkcə mələlər bu gün bizim yubiley içərisindəyik. Öz universitetimizdə hələ keçməmişdən əvvəl demək ətraf ali məktəblərə nəzər salırıq. Bakı Dövlət Universiteti, İnşaat Memarlıq Universiteti, Azərbaycan Dövlət Pedaqoji Universiteti görünənə gözəl şərait yaradıbdı. Gör təsirlinc və o cümlədən bizim Azərbaycan Texniki Universiteti O tə, təyin edilən rəhbərlər, yerində olan kadrların siyasətinin nəticəsində, dövlət başçısının tapşırığının həyata keçirənlərinin nəticəsidir ki, bu gün Azərbaycan Texniki Universiteti inamla irəliləyir və bizim prezidentimizin o gözəl təltiflərinə, fəxr adlarına layiq olur. Belə qısaca demək olar ki, gələcəyimiz əmin əllərdədir. Bəli, bəli, əmanətlərdədir. Yani bir bir məsələn Buyur, də deyeyim, bayaq siz toxundunuz ə, texniki sahəyə abituriyentlərin ə, marağının əvvəllər zəif olması Hı -hı. və onun artırılması barəsində. Bəli, müstəqilliyimizin ilk illərində ölkə rəhbərliyində bildiyiniz kimi sərişdəsiz təsadüfi insanlar idi və bu dövrdə baxmayaraq Azərbaycan, xüsusilə də Bakı şəhəri ittifaq neft maşınqayırma mərkəzi idi. Bütün sənaye müəssəsləri Azərbaycanda kifayət qədər inkişaf etmişdi. Həmin o sərişdəsiz rəhbərlərin fəaliyyəti nəticəsində onlar tamamilə dağılmışdı. Belə bir vəziyyətdə, sənayəsi, texnikası olmayan bir vəziyyətdə heç kim havas göstərib o ixtisaslara getmək istəmirdi. Elə onun nəticəsi idi ki, ilk illərdə bizim universitetdə də müəyyən çətinlik yarandı. Ancaq çox qısa bir müddətdə, xüsusən də 2000-ci illərdən sonra, 2000-ci ildən sonra ölkədə uğurlu texniki siyasətin aparılması nəticəsində texniki ixtisaslara abituriyentlərin, gənclərin marağı artdı. Bu sahədə ölkə prezidentimizin Müəyyən sərhancamları, dövlət proqramları oldu ki, bu da son nəticədə gətirib bizim hazırda özümüzdən danışıran texniki universitetdə qəbul planında, tələbə qabulunda problemimiz yoxdur. Səfəncə davam eləyəcək, amma çox qısa bir musiqi arası vermək məcburiyyətindəyəm. Hörmətli eşidənlər, Azərbaycan Texniki Universiteti 60 illik yubileyini və eyni zamanda təltif olunmuş müəllim kollektivi öz belədim sevivçilərini ilk olaraq bizimlə qeyd edirlər. Əfiribinizə salam. Azərbaycanda Mənsur İbrahimov müfasisa daimilətdir. Açığı e, biraz nəyə həyecanlanıram? Özümü yenidən o e, tələbə aurasında hiss etdim və sanki imtahan qarşısın, qarşısında. Yenidən imtahan qarşısında hiss etdim, amma o e, tədris məqamları ilə bağlı məhənnə eşidək, daha sonra biz həmin e, sualımızı verəcəyik və hörmətli qonaqlarımız cavablanacaq. Sərhəm ucağımda istəyirəm görəm sənin. Hər gəldi göy çəmənə yar istəyirəm görəm səni atır sağçı yar səmənə yar istəyirəm görəm səni atır sağçı yar səmənə yar istəyirəm görəm səni yərar üməs könlüm yadan eşqim məni salıb oldu gecə yatıb yuxumda Sen ya yere yere isteyirem görem sen. İsteyir görem sani, isteyir am görem sani, görem sani. Ya isteyir görem sani, isteyrem, görem sani.